Mən dirəklər 8 ildən artıqdır ki, quraşdırılıb. Buna baxmayaraq, onların yandırılması vacib olduğu halda yandırılmır. Həmən işıq dirəkləri magistral yolun kənarında yerləşir. Söhbət Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Göyçayın Qaraməryəm kənd ərazisindən keçən hissəsindən gedir. Yolun hər iki tərəfi yaşayış massivi olduğundan əsasən də qaranlıq vaxtı qəzalardan yayınmaq üçün buranın işıqlandırılması olduqca vacibdir. Məhz bu səbəbdən avtomobil yolunun kənd ərazisindən başlayan nöqtəsindən çıxışına qədər, eləcə də dayanacaqlarda, piyada keçidlərində elektrik xətləri çəkilib, işıq dirəkləri quraşdırılıb. Amma axşam saatlarında yenə də işıqlar yanmır. Axşam saatlarında avtomobil yollarının kənd ərazisindən keçən hissəsində malqaranın olması, sakinlərin də yolun bir tərəfindən digər tərəfinə keçməsi sürücüləri narahat edir. Sürücülər üçün təhlükəlidir. Qabağı görmürsən, uzağı görmək olmur. Sərt döngələr olur, duman olur. Yəni, işıqlansa daha yaxşı olardı. Işıq dirəkləri var, amma təəssüf ki, yandırmırlar. Kəndlərdən keçirsən, adam çıxa bilər, mal, heyvan ola bilər. Yəni, o nöqteyi nəzərdən işıqlandırsa daha yaxşı olardı. Göyçay Şəhər İcra Hakimiyyətindən verilən məlumata görə adı çəkilən ərazi hələ tam istifadəyə verilməyib. İşlər tam başa çatdıqdan sonra enerjinin verilişi ilə bağlı qurumlar arasında razılıq əldə ediləcək. Aysən Ələkbərova, Rəşad Rəşidov, Tərlan Salahov, ITV Xəbər, Göyçay.